Dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Dəyərli izləyicilərimiz, sizlərə bu günləri gözəl bir dənə mənzərəli 3 otaqlı ev çıxartmışam satışa. Gördüyünüz kimi evin çöl sahəsindən çəkilişə başlamışam. Mərkəzi giriş darvazadır. Darvazanın üstünə qirişa kimi dam örtüyü vurulub. Keçək evin həyətyanı sahəsi ilə sizləri tanış eləyim. Çox gözəl, göyçək bir evimiz var. Qiymət isə 67 min manat təşkil eləyir. Dəyərli izləyicilərimiz, divarda, həyətyanı sahənin divarında ekran işləmələr vurulub, qazı suyu işığı çəkilib hazır bir vəziyyətdədir. Kanalizasiya sistemi isə mərkəzidir. Videonun sonuna qədər baxın, evin içi mənzərə ilə doludur. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Çox gözəl dizayn edilmiş şəbəkə pəncərələr öz həyətinə baxır. Evin giriş qapısı isə arka dizaynla yığılıb. Damı isə paket şiferdir. Podval sahəsinə giriş xodu var. Podval sahəsi, gördüyünüz artıq əşyaların hamısı evin içərisindən çıxarılacaq, dəyərli izləyicilərimiz. Son tamamlanma işləri qalıb. Həyətinə bir-iki dənə avtomobil daxil etmək mümkündür. Kombi aparatının sistemlərinin yeri qoyulub, hazırdır. Çox gözəl dizayn edilib. Şəxsən mənə çox ləzzət elədi, çox xoşuma gəldi. Yerdən 6-7 daş kürsülüdür. Bismillah eləyək, evin içi ilə tanış olaq. Evimiz 3 otaqlıdır. Solda yerləşir evimizin mətbəx sahəsi. Çox böyük bir kvadrata, dizayna malik mətbəx sahəsi var. Mətbəxdən tavana çıxışda qoyulub. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Evimizin qonaq otağı, böyük bir kvadratlara malik qonaq otağı var. Cüt daşla inşa edilib, twistentin yerlərinə kimi çox gözəl dizaynı var. Qəşəng düzəldilib. Allah var eləsin. Gözəl tikib, sağ olsun. Millətə qulluq eləyirik. Sizlərin xidmətindəyik. Bütün aksesuarlar, hamam tualetin quraşdırılıb, bahalı materiallardan istifadə edilib, moydadırına kimi hamam tualet sahəsi istipolla üzlənilib və yataq otaqlarından biri. Çılçıraqlar bağlanıb, çox gözəl dizayn, istilik sistemi, kombi, qaz, su, işıq, hər bir şərait var. Avtobus xəttinə çox yaxın bir məsafədə yerləşir. Masazırda 569 nömrəli marşrut xəttinə çox yaxın bir məsafədə yerləşir. Son tamamlanma işləri qalıb. Digər yataq otağı ilə də sizləri tanış eləyim. Pəncərəsi isə öz həyətinə baxır. Qiymət 67 min manat, səhifədə nömrə var. Nömrə ilə əlaqə saxlayın. Satışda hər büdcəyə uyğun evlərim var. Buyurub gəlib baxa bilərsiniz. Gələn videolara dək sağ olun.